Səni Axtarıram layihəsinin müəllifi və aparıcısı Xoşqədəm Hidayətqızı Xəzər TV ilə yollarını ayırandan sonra işsiz qalıb. Milli AS Yeni Sabah AS-a istinadən xəbər verir ki, komandası ilə birlikdə Xəzəri tərk edən aparıcı bugünə kimi heç bir yerli telekanalla anlaşa bilməyib. Onun arbiyə keçəcəyi ilə bağlı xəbərlər yayılsa da sonradan təksib olundu. Məlumatlara görə Hidayətqızına İlgiz Əkbərlə eyni efiri bölüşmək təklifi olunub. Amma İlgiz bu təklifdən imtina etdiyi üçün Xoşqədəmin arbiyə keçidi baş tutmayıb. Məlumatlı şəxsin sözlərinə görə, Səni Axtarıramın Space televiziyasında və Real televiziyasında yayımlanması da mümkün olmayıb. Hər iki telekanalın rəhbərliyi Xoşqədəmin Hidayətqızı ilə əməkdaşlıqdan imtina ediblər.